Söhbət əhddən gedir. Yəni Allahla bağladığımız müqavilədən gedir. Müqəddəs Qurana baxdıqda biz belə bir ayələrə rast gəlirik. 13-cü surədə deyilir: O kəslər ki, Allahın əhdini bağladıqdan sonra pozurlar, Allahın birləşdirilməsini əmr etdiyi bağları qırırlar və yer üzündə fitnə fəsad törədirlər. Məhz onlar lənətə düçar olanlardır və onların məskəni ən pis yerdir. Beləliklə, Allah Quranda bizdən bir əhd bağlamağımızı tələb edir. O bildirir ki, əgər biz bu əhdi bağlamasaq və ya onu pozsaq, avtomatik olaraq cəhənnəmə gedəcəyik. Biz ən pis vəziyyətdə olacağıq. Buna görə də əhd son dərəcə vacib bir məsələdir. Bu, dinin sadəcə bir hissəsi deyil. Bu elə bir aspektdir ki, cənnətə və ya cəhənnəmə gedib getməyəcəyimizi müəyyən edir. Tövratda əhd haqqında danışılma tərzi daha qorxuludur. Tövratın Levililər kitabının bir yerində belə deyilir: Rəbb buyurdu: Əgər mənim əmrlərimə itaət etməsəniz, cəzalandırılacaqsınız. Əgər mənim qanunlarıma və